Rəhman və Rəhim olan Allahın adıyla məfahim dərsimiz 47-ci dərsin praktiki çalışması. Diqqət etdirsə, neçə dərslərdir ki, biz artıq ilk 10 ayəni keçəndən sonra praktiki çalışmanı keçib sonra testləri qeyd edirik. Çünki testlərdə praktiki çalışmaya aid olan testlər var, sözlər, suallar var. Onun üçün də sizin üçün daha rahat olsun deyə birinci praktiki çalışmanı edib sonra keçid alırıq testlərə. Burada da həmçinin belə edirik. Dərsimiz 6 ayədən ibarətdir və yeni sözlər təkrardır. Yəni gördüyünüz səbr və səbr edənlərin testlərinə, yəni yeni sözlərinə aid sözlərdir. Lakin praktiki çalışmada bir-ikisini qeyd edəcəm. Ola bilər nəyisə hansısa görmərəm, demərəm, unudaram, ona görə üzürlü bilin. Burada yeni sözlər bizdə 4-cü söz olacaq yuxarıdan. Hissə, cüz'un, imtahan edirik. Nəblu, sonra əzənun, qulaqlar, əbnəun, övladlar, əbvəbun, qapılar, bəbun, qapı, bəsun, əzab, döyüş, 14 məqsumun, bölünmüş, talih deməkdir. Sonra buradan isə daddılar, zəqu, sonra sonuncu 15 və 17-ci söz, yəni genişləndirir. Yabsutu və azaldır, yaqdiru. İndi keçid alırıq ayəmizə. Əuzubillah, bismillah, Ənam surəsinin 20-ci ayəsi. Əl-ləzīnə, o kəslər ki, ətəynəhum, verdik onlara, yəni verdiyimiz kəslər, onlara əl-kitab, kitab, yəni onlara kitab verdiyimiz kəslər, ya'rifunəhu, ya'rifunə, yəni arif, yəni bilən deməkdir, yəni tanıyan deməkdir, yəni tanıyırlar onu. Burada onu sözü, hu sözü Peyğəmbərə aiddir. Kəmə, necə ki, bənzər, ya'rifunə, tanıyırlar, əbnəəhum, yəni öz övladlarını, öz oğullarını, öz övladlarını, əlləzinə, o kəslər ki, xasiru, xəsarət, yəni zərər verir, ənfusəhum, yəni özlərinə, fəhum, elə isə onlar, lə yu'minun, iman gətirməzlər. Ümumi tərcümə, onlara kitab verdiyimiz kəslər tanıyırlar onu, Peyğəmbəri, necə ki tanıyırlar öz övladlarını, o kəslər ki özlərinə zərər verir, elə isə onlar iman gətirməzlər. İkinci ayəmiz Ənam surəsi 148-ci ayədir. Əuzubillah, bismillah, kəzəlikə, beləcə, kəzzəbə, yəni yalanlamışdılar, əlləzinə, o kəsləri ki, min qablihim, yəni onlardan öncə idilər, onlardan qabaq idilər. Hətta, yəni hətta sözü hətta, tainki, nəhayət də deyə bilərik. Zəqu, yəni daddılar, bəsənə, yəni bəsə əzab deməkdir. Nə bizim, yəni bizim əzabımızı daddılar. Ümumi tərcümə də belədir ki, onlardan əvvəlkilər beləcə yalanlamışdılar. Nəhayət daddılar əzabımızı. Keçid alırıq 3-cü ayəmizə. Əraf surəsi 179-cu ayədir. Əvvəldən deyil. Əuzubillah, bismillah, ləhum, onlar üçündür, yaxud onların qulubun, yəni qəlbləri, yəni onların qəlbləri vardır. Burada ləhum qulubun o mənadadır. Onların qəlbləri vardır. Lə yefqahun, yəni lə inkardır, yefqahun fəqəhə sözün nədir? Yəni anlamazlar. Bihə, yəni onun ilə, və ləhum, yəni bura qədər tərcümə etsə, yəni onların qəlbləri vardır, onunla anlamazlar, yəni o qəlblə anlamazlar. Burada hə qayıdır qəlb sözünə, qəlblər sözünə. Və ləhum, və onların demək, ə'ayyunun, yəni aynun, yəni ayn göz deməkdir, aynun, yəni ə'ayyunun gözləri. Onların gözləri vardır. Bihə, daha doğrusu lə yubsirunə bihə, yəni görməzlər onlarla. Yəni onlarla görməzlər, onunla görməzlər, belə deyək. Və ləhum əzənun, və yəni onların qulaqları da vardır.
la yesmaun biha. Yəni onlarla yaxud onunla eşitməzlər. Ulaika onlar kəl en'am. Kə burada kimi, yəni bənzətmə olur, kimidir. En'am yəni heyvan da deyə bilərik, dörd ayaqlı da deyə bilərik. Yəni onlar dörd ayaqlılar kimidir. Bəl yəni hətta belə də deyə bilərik, bəlkə də belə də deyə bilərik. Hum onlar ədallu daha çox zəlalətdədirlər. Yəni o heyvanlardan da daha çox zəlalətlər o mənadadır ki, daha çox. Heyvan yəni ki, onlardan yaxşıdır mənasındadır. Ulaika onlar hum əsil qafilun yəni qafillərdir. Ümumi tərcümə isə belədir. Onların qəlbləri vardır, onunla anlamazlar. Onların gözləri vardır, onunla görməzlər. Onların qulaqları da vardır, onunla eşitməzlər. Onlar dörd ayaqlılar kimidir. Yaxud onlar dörd ayaqlılar kimidirlər. Hətta daha çox zəlalətdədirlər. Onlar əsil qafillərdir. 4-cü ayəmiz Hicr surəsi 44-cü ayədir. Əuzubillah. Bismillah. Ləhə yəni onun səb'atu yəni 7 əbvəbi qapısı, qapıları. Yəni əbvəb qapılar deməkdir, amma Azərbaycanca səb'atu əbvəb yəni qapısı vardır. Yəni 7 qapısı. Yəni onun 7 qapısı vardır. Yaxud da onun 7 qapıları vardır. Likulli hər biri üçün bəbu yəni qapı, minhum onlardan, cüz'un yəni hissələr, yəni ki biz deyirik Quranın cüzü var, hissə deməkdir. O həmin o cüz deməkdir. Yəni hissə, məqsum yəni bölünmüş, yəni qism sözündəndir. Yəni məqsum yəni qismə bölünmüşdür. Yəni hər bir hissəsi qismə bölünmüşdür deyə bilərəm, amma burada belə qism sözü ilə bölünmək deməkdir. Ümumi tərcümə də belədir ki, onun 7 qapısı var. Hər qapıda onlardan bölünmüş bir hissə vardır. Bölünmüş, ayrılmış, qismə ayrılmışdır deyə bilərik. Bir hissə vardır. Onun 7 qapısı var. Hər qapıda onlardan bölünmüş bir hissə vardır. Və sonuncu 5 və 6-cı ayələrimiz. 5-ci ayə Səbə surəsi 36-cı ayədir. Əuzubillah. Bismillah. Qul de. İnnə həqiqətən Rabbi mənim Rəbbim yabsutu yəni artırar, genişlədər. Ər-rizqa yəni ruzini limən o kəs üçün ki yeşəu istədiyi kəs üçün ruzini artırar, genişlədər. Və yaqdiru və azaldar. Və lakinnə və lakin əksərən nəsi yəni insanların əksəriyyəti, insanların çoxu lə ya'ləmun anlamaz, bilməz. Ümumi tərcümə de, həqiqətən Rəbbim istədiyi kəs üçün ruzisini artırar, genişlədər və azaldar. Yəni burada hər ikisinə aiddir. İstədiyi kəsə azaldar, istədiyi kəs üçün də genişlədər. Sadəcə 2 dəfə yazılmayıb. De, həqiqətən Rəbbim, həqiqətən mənim Rəbbim istədiyi kəs üçün ruzisini artırar, genişlədər və azaldar. Lakin insanların çoxu, əksəriyyəti bilməz, anlamaz. Və 6-cı ayəmiz Zuhruf surəsi 73-cü ayədir, üzr istəyirəm. Əuzubillah. Bismillah. Ləkum. Ləkum yəni sizin üçün fihə orada fəkihə. Fəkihə əslində meyvə deməkdir. Bir dənə meyvədir, amma kəsiratun çoxlu deyəndə meyvələr kimi çıxır. Yəni zaten çoxluluq, yəni çoxlu meyvə vardır deyirik, amma çoxlu meyvələr də deyə bilərik. Minhə yəni ondan təkulun yəni yeyərsiniz. Ümumi tərcümə orada sizin üçün bir çox meyvə vardır, yaxud çoxlu meyvə vardır. Onlardan yeyərsiniz. Esselamu aleykum və rəhmətullahi və bərəkatuhu.